Məmur. Belə məmur övladlarının pulları var deyə yaxşı yaşayırlar. Hardan gətirirlər sizə pulu? Qaqaş, mən nə bilim, özüm bilsəm elə özüm də gətirərdim də özüm üçün. Yəni belə, nə bilim, yəqin ki, o məmur övlad daha yaxşı yaşayır. Kasıbam ona görə. Necə? Kasıbam ona görə. Niyə kasıbsınız? Bəs onlar kasıb deyil, siz kasıbsınız. Normalda maaşlar arasında elə də fərq yoxdur da olan. Fərqi var da. Niyə fərq var? Deputat alır 3000 maaş, müəllim alır 200 manat maaş. Fərqi nədir bunun? Fərqi yoxdur. Ha, düşünürsünüz ki 3000 manat maaşını bütün xərcləri ödəyir. Yox, normal bir yaşaya bilərsən də. Sən razısınız? Narazı da deyirəm, ancaq ki yaxşı olsa bundan da yaxşı olar. Ancaq ki nə bilim. Niyə olmur? O məmurlardan soruşmaq lazımdır. Elə ciblərini doldursunlar, sonra bizi fikirləşəcəklər. Hansı məmurla atayı çəkə bilərsiniz? Ad çəkmək deyəndə ki, mən bütün deputatları deyirəm ki, gəlsinlər, baxsınlar, görsünlər, millət nə haldadır. Gəlib burada o, kənd təsərrüfatı meyvələrin hamısının elmlərin qabağında satırlar. Yazıqlar neynəsin? Bazara apara bilmirlər, haqq istəyirlər, pul istəyirlər. Burada da ki, ora qoyurlar, bura qoyurlar. Bu təmiz söhbət budur. Yazıq neynəsin? 20 köpəyə qarğıdalını satır, evinə nə var, nə var, çörək aparacaq. O da gəlib buradan qoyurlar. Bunlar gəlib çörək verməyə, yoxsa çörək almağa bilinmir. Nə bilim, ikisi də. İkisi də yaxşı yaşayır. Bəs siz özü hansı qrup aydınırsınız? Orta. O necə olur ki? Nə burada, nə də orada. Əlbəttə məmur övladları. Niyə? Yəni niyəsində hamı yaxşı bilir. Yoxdur, siz səbəbləri bilirsiniz deyirlər. Niyəsi, yəni məmur övladları. Yəni onu desəm mən burada yəni. Yox, məsələn, deputat 3500 manat maaş alırsa. Hə. Sizcə onun oğlu necə 100 milli maaşla sürür? Onun gedin deputatdan soruşun. Məndən niyə soruşursunuz? Siz bilmirsiniz səbəbi. Mən də bilirəm, amma deputat daha yaxşı dərin bilər. Mən desəm yəni ittiham eləmiş olaram kiməsə. Конечно, и богатым детям легче в жизни, потому что им родители помогают, им легче добиться чего-то. Но считаю, что бедным лучше живется, потому что они всего добиваются сами, и это большой плюс, потому что... Sizcə, o məmurlar o qədər pulları haradan tapır ki, onların övladları, o qədər bahalı maşınlar, bahalı evlər, istirahətlər? Ну, я думаю, никого не секрет, что в Азербайджане очень большая коррупция, и...